Dövlət başçısının sərəncamına əsasən 2-ci Dünya müharibəsinin iştirakçısı olan 57 nəfərin hər birinə 1500 manat məbləğində bir dəfəlik yardım ödəniləcək. 2-ci Dünya müharibəsində həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin, dul arvadların həmin dövrdə arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslər 2-ci Dünya müharibəsi illərində döyüş cəbhələrinin arxa hüdudları yaxud döyüşən donanmaların əməliyyat zonaları daxilində ordunun və donanmanın mənafeyi üçün tapşırıqları yerinə yetirmiş xüsusi birləşmələrin işçiləri 2-ci Dünya müharibəsi dövründə Leningrad şəhərinin müdafiəsinə görə müvafiq medal və döyüş nişanı ilə təltif edilmiş şəxslər, habelə Leningrad şəhərinin mühasirəsi iştirakçılarından ibarət 3672 nəfərin hər birinə isə 750 manat məbləğində bir dəfəlik yardım veriləcək. Beləliklə, sərəncam 3729 şəxsi əhatə edəcək.